Salam olsun izleyen hər kəsə. Bu məsələ çox maraqlı məsələdir. Deməli bu məsələnin şərtində deyir ki, dərzidə bir kəsmə işi üçün 1 manat 50 qəpiy alan bir işçinin bir parçasını 4x bərabər hissəyə ayırdığımda əlinə keçən pul. Əgər 4x hissəyə ayırıbsa, 4x hissəyə ayırıbsa, deməli bunun kəsimlərinin sayı, kəsimlərinin sayı 4. 2x - 1 sayda olmuşdur. İkinci halda deyir ki, 3x - 2 bərabər hissəyə ayırdığımda əlinə keçən puldan 7 manat 50 qəpik çoxdur. Deməli 3 x - 2 bərabər hissədirsə, onda bunların sayı -1-dir. Yəni hissələrin sayı 3x - 2 - 1-dir. Və bunların fərqi 7 manat 50 qəpiyək əmələ gətiribdi. 7 manat 50 qəpiyi bu neçə neçə kəsrlə qazana bilərdi? 7 manatı 50-ni bölürük. 1 manat 50yə düşür 5. Deməli bunların fərqi bur mütəziyə alıram. Burada 1 var. Bərabərdir 5-ə. İndi bu tənliyi həll edirik. 4x - 1 - 3x a bu çıxlar olacaq üstə gəlir. Bu çıxı 2 çıx, - 1 eləyir, 3 - 3 o da olur üstə gəl 3. bərabərdir 5-ə. İndi baxıram. 4x-dən 3x-i çıxdım, qaldı 2x bərabərdir üstə gəl 3dür. Bu da -1-dir. Qaldı üstə gəl 2 bu üstə gəlib də sağ tərəfə keçəndə olacaq 5 - 2 x bərabər olacaq 3-ə. Deməli birinci halda bu neçə kəsim eləyib? 5 4x bərabər hissəyə ayırmışdusa 11 kəsim eləyib. 2-ci halda 3x - 3 deməli 3 vuruqlu 3 9 - 3 6 kəsim eləmişdi. Bax gördünüz ki bunların da fərqi 5-ə bərabərdir. İndi bizdən soruşur ki, əgər 3x hissəyə ayırsa 3xCC-yə gəlsə bu 3 vurulsun 3 çıxılsın 1 kəsim eləyəcəkdi. Onda kəsrlərin sayı neçə olacaqdı? Bax burada 8 olacaqdı. Və hər kəsibçində bu 1, görə, vuracaq, 1 manat 50 qəp qazandığına görə 8-i də vuracağıq 1 manat 50-yə. Bu da eləyəcək 12 manat. Deməli cavabımız olacaq E variantı.